Əziz və dəyərli izləyicilərimiz, bu gün sizlərə çoxdandır həsrətində qaldığınız Anna Sui fantaziya adını gətirdi. Luzi fabrikindir. Luzi fabriki bildiyiniz kimi İsveçrənindir və bu ən deluksudur. Bu ətrin qiyməti 2 manatdır və gördüyünüz kimi ağzını özüm açdı. Yəni bu onu göstərir ki, içinə heç bir dabavka olunmayıb. Və bunun ağzını aça bilmədiyim üçün bu şəkildə açacam. Gördüyünüz kimi hal-hazırda bunu öz qrafinimizə süzürük. Və ətrin möhtəşəmliyi, gözəlliyi hər kəsi valeh edir. Ona görə də sizə bildirmək istəyirəm ki, bu ətirdən əgər əldə eləmək istəyirsinizsə, Attar Qalerinin inşaatçılar, Memar Əcəmi və Bakıxanov filiallarına yaxınlaşıb bu ətirdən əldə edə bilərsiniz. Hər zaman ətirli olun.